Nümayişi Azercell təqdim edir. Bugün Landmark Biznes Mərkəzinin Rotunda zalında Affa ilə Paşa Sığorta arasında partnerlik müqaviləsinin imzalanması və milli komandaların ən yaxşı futbolçuların mükafatlandırılması mərasimi keçirilib. Affanın baş katibi İlxan Məmmədov və Paşa Sığorta şirkətinin idarə heyətinin sədri Nofər Rızayev çıxış edərək Affa ilə Paşa Sığorta arasında imzalanan müqavilənin ölkə futbolunun inkişafına müsbət təsir göstərəcəyinə, bu əməkdaşlığın uzunmüddətli olacağını ümid etdiyini bildiriblər. Müqavilə imzalanandan sonra tərəflər bir-birinə hədiyyələr təqdim 2010-cu il ərzində millinin heyətində ən çox oyun keçirmiş futbolçu Mahir Şükürovu, Regional Futbol Federasiyaları İctimai Birliyin Prezidenti İskəndər Cavadov, Çimərli futbolu üzrə milli komandanın ən yaxşı futbolçusu seçilən Emin Kürdovu, Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Mirkamil Rəhimov, 15 yaşında qızlardan ibarət milli komandanın ən yaxşı futbolçusu adına layiq görülmüş Ralən Məmmədovanı, Affa İcraiyyə Komitəsinin üzvü Ələkbər Məmmədov, futzal üzrə milli komandanın ən yaxşı oyuncusu nominasiyasının qalibinə Vitali Barisovu, Azərbaycan Futzal Federasiyasının prezidenti Zaur Axundov təbrik etdi. Affanın partnerlarından olan UNICEF-in Azərbaycan nümayəndəliyinin rəhbəri Mark Harevard isə Jalə Məmmədovə xüsusi hədiyyə verdi. Milli komandanın ən yaxşı futbolçusu nominasiyasının qalibi millinin kapitanı Rəşad Sadıqovu Affanın baş katibi Elxan Məmmədov təbrik etdi. Bütün nominasiyalar üzrə qaliblərə hədiyyələr təqdim olunduqdan sonra onların il ərzində milli komandanın heyətində keçirdiyi oyunlardan Affa tərəfindən hazırlanmış video çaxlar nümayiş etdirilib.